Ərzaqlıq buğdanın 75%-ni xaricdən təmin edən Azərbaycan təkcə ötən il tələbatının 86%-ni Rusiyadan alıb. Amma bu il vəziyyət dəyişib. İlk 3 ayda Azərbaycanın bu ölkədən idxalı 46% enib. Rusiyanın ixracı məhdudlaşdırmasına görə ölkəmiz ərzaqlıq buğdu üçün üzünü Qazaxıstana çevirib. Elə buna görə də ilin birinci rübündə bu ölkədən məhsulun idxalı ötən ilin müvafiq dövrü ilə müqayisədə 27 dəfə artaraq 81.723 tona çatıb. Lakin indi Qazaxıstan da Rusiya kimi taxıl ixracına kvota tətbiq edib. Belə ki, iyunun 15-nədək bu ölkədən ümumilikdə 1 milyon ton buğda, 300 min ton isə un çıxarılmasına icazə verilir. Qazaxıstanın ən çox buğda idxal etdiyimiz ölkə olduğunu nəzərə alsaq, bu qərarın hansı nəticələrə səbəb olacağı maraq doğurur. Hal-hazırda buğdanın qiyməti bu kvota tətbiq olunana qədər də bağlaşmışdı. İndi hal-hazırda taxıl saxlanan yerlərdə, elevatorlarda təqribən 240-250 dollar civarındadır. Unun və çörəyin bağlaşması gözlənilir. Ümid edək ki, bu qısa müddətdə olacaq, çünki yeni mövsüm, yəni taxıl biçini mövsümü qabaqdadır. Bir neçə aydan sonra bu mövsüm açılacaq. Ona qədər ümid edək ki, Azərbaycan taxıl fondunun ehtiyatları Azərbaycan əhalisinə bəs edər. Azərbaycanın ən çox buğda aldığı Rusiya, Qazaxıstan və Ukraynadan idxalın azalması ölkəmizin yeni partnyorlar axtarmasını zərurətə çevirir. Məhdudiyyətlər davamlı olaraq, belə deyək, tətbiqi uzanarsa da alternativ istiqamətlər olaraq Azərbaycanın Avropadan, o cümlədən də Fransadan, ələxsus da Asiyadan, Asiyada isə Hindistandan buğda idxalını həyata keçirməsi üçün geniş perspektivləri vardır. Belə ki, Hindistan hökuməti özü də bu məsələdə Rusiyanın və Qazaxıstanın, o cümlədən Ukraynanın boşaltdığı bazarları tutmaq istəyində görünür. Bununla bağlı Hindistan tərəfindən dünyanın müxtəlif ölkələrinə, o cümlədən də Azərbaycana müraciətin olunduğu deyilir. Yəni, bu buğda ixracını həyata keçirməkdən ötürü. Hindistan, təsəvvür edin ki, dünyada 99 milyon tonluq buğda istehsalı ilə Çindən sonra ikinci yerdə qərarlaşır. Hazırda isə bu deməli istehsal səviyyəsini 110-112 milyon tona qədər artırmağı düşünür. Göründüyü kimi buğda idxalı ilə bağlı perspektiv istiqamətlər və alternativlər vardır. Sadəcə olaraq coğrafi koordinat baxımından məsafənin uzaqlığı logistik xərclərin artmasına səbəb olacaqdır. Eyni zamanda müəyyən ixrac rüsumlarının tətbiq olunması ərzaqlıq buğdanın qiymətində, onun qiymətində ölkədə müəyyən artımlara gətirib çıxarda bilər. Qeyd edək ki, rəsmi Bakı sözü gedən problemlərin həlli üçün müvafiq addımlar atmağa başlayıb. Bu il buğda əkinində sahələr 3,2 dəfə artırılıb, gübrə idxalı çoxalıb. Həmçinin hökumət Türkiyə və Gürcüstanla kənd təsərrüfatı sahəsində əməkdaşlığı genişləndirmək üçün müzakirələrə başlayıb.